konkret, belə də ki, kimin nəyinə lazım, nə bilim, belə adalgeniya ilə danışmağı o mənə təsir elədi. Bəli. Başa düşdünüz, səbəb budur. Səbəb bu idi ya, başqa heç bir səbəb yoxdur. Belə özü bilə. Prosta mən ona demişdim ki, bax sən saf qızsan, sənə nəsə dəstəkçilərdən, nəsə bir məsləhət al da, məndən məsləhət al cina. Nəsə olarsa, məndən məsləhətləş. Anası da dedi, özü də dedi ki, bəli, nəsə burada hadisələr olanda, situasiyalar olanda məsləhətləşərəm. Mən səni qoruyum da, mən bilim nə var, nə yox. Və həmən gün epizodlarda mən ona zəng eləyəndə, mənə yalan danışıb, sonradan biləndə ki, başqa yerdə idi. Bu mənə əlbəttə ki, təsir eləyər. Söhbət budur. Yoxsa ay qısqanmaqsa, and ola Allaha, anamın getdiyi ziyarətə and olsun, nə qısqanma, nə hissim var mənim ona qarşı. Yalan təsir elədi mənə. Başa düşürsünüz? Mən qulaq deyiləm. Yalan təsir edib. Onun danışdığı yalan. Başa düşürsünüz? Yoxsa mənim neyimə lazım? 50 dəfə mən mırtdaşmışam da deyir, yalanlar danışır mənə. Və mən də əziyyət çəkirəm buna görə. Mən şax deyiləm ki. Kimi şey təsir eləməz ki. Budur, səbəb bu idi, yəni, deyim biləsiniz. Yoxsa belə qısqanmaqsa, Qurana and olsun, mənim zərrə qədər ona bu qədər hissim varsa, Allah mənim bəlamı versin. Geçsin həyatında ya, xoşbəxt. Düzünü dedi, burada nə var ki, düz danış məndən. Düz danış, canım qurban. Mənə niyə Allah'dırsan ki, nədir, səbəb nədir Allah'dırmaq var? Nə olacaq ki? Nə olacaq ki? İndi də telefonun evinin nəsə sözü varsa, gəlsin, debat qoşulsun. Deyirsiniz, nəsə səhər söz zad atır, mənim yayından profilim açıqdır. Qoşulsun, söhbət eləyək. Əgər istəyirsə bir dənə PK açsın, söhbət eləyək. Açsın, yəni belə söz atmaqdansa, lütfü ilə bir dənə üzbəüz söhbət eləsin. Düz demirəm, gəlsin bir üzbəüz söhbət eləyək. Mən soruşuram. Mənim anam var böyük başımda. Yaxşı, canlıdayıq, ayıbdır o, sənə başqa işlə demir. Dalaşmırsan o, durun marağı cəzam verir, sabah ara sakitləşər, dur, sakit dur. Başa düşmədim, üzümə deyərdi də bu sözləri. Gedib səs atıb, babuşa uşaqlıq biz, babuşa yazıb ki, yayında qulağa. Yayında deyərdi də sözləri. Hadi yayında qulaq asırsan biz. Mən ona yalan danışmamışam. Ay baş, yayında qulaq asdım, öz canlıda danışırsan ha? Canlıda danışırsan ha? Canlıda danışır, sən babuşa səs atır. Sadət canlıda danışır ya. 5 bin adam var canlıda. Canlısına danışır. Bu yalı. Səni o kim nə deyirsə. Canlısına danışır ya. Baboş koydu koymadı, 5 bin adam var. 5 bin adam eşitmizsə onu danışır. Mən deyirəm, babuş, belə qulaq asırsa mən deyirəm, görməyəcək. Baboşun başında patladı kapağı. babuş bir dənə, ay babuş bir dənə sakitləşir, sadəcə Ben prost işin için bilmirdim, ona göre öğrendim. babuş bir dənə sakitləşir, Sadətin mamasıdır sənə deyən, bir dənə sakitləş qulaq as mənə. Sadət mənsiz oraya getməyib. Bir dəfə bacım qızdan telefonuna aparmışıq. Bugün də uşaq planşeti istəyir, 25 ad gün olan uşaq var, ona görə getmişik. Mənim uşağım mənsiz oraya addım atmayıb ki, kimsə onun adıma söz deyər. Danışanda Allah'ı düşünüb danışmaqlar, öz canlısını. Axı heç kəsin adına söz demir, dalaşmır. Görürsünüz, sakit dur. Sadət, sən də sakit dur, aləm dərməsin ki, sabah oturum oyun oynaya bilək. Sən haqqında artıq söz demədi. Deyirsən, hələ onda qoyaq dalaşsınlar, uşaqlar, elə düzdür deyirsən, onda dalaşsınlar, onda dalaşsınlar. Yoxdur da, bu söhbət. Hamıdan balacasın. Daha bir aram bir sakitləşdirmək bacarır. Ürürsü dava üçün bəzilər biz. Yalandan adıma söz çıxmağını istəmirəm, axı mən yalan danışmamışam. Durum niyə yalan danışım ki, başa düşmədim. Evli buna yalan danışım. Aynen, bu niye bu canlıda müzakirə olur? Üzümü neylə qara eləyirsən? Mənə bir dənə köməkli eləyin. Kağız var, kağız ya da ayaqqabımızı yandır. Kağızı ziyan olmaz ayaqqabımızı. Yox, bir damcıdır da lütfen. Gözlə internetə qoşulun. Tamam. Tam hazır olun. Qəşəng riski bir ani momentdə gələcək. Öpürəm.
Niye çık diye bu? Onun da biraz başı xarab olur. Bir cəza olur. Başı xarab olur. Saadət, istəmirsənsə getmə, dükana get. Ay Saadət. Yox, gedirəm. Yox da Məhrəba ilə zaten dükana get. Hə, Dükana hə. get bir dükana saqqız al. Hə, yox. Ha, ders getmə ora. Restorana get. Yaxşı. Yaman babası kızı farklı ya da farklı da yalanlar olur. Ben ne diyeceğim? Allah görür dedim. Sen ben ne diyeceğim? Farklı. Sen onlardan bağlı. Gəl tez geçirdim. Yox, demə Aleyi ona görə vermədim. İnşallah deyir, Sakon səsini nəyə konuşmamışsın? Sakon canlıda danışır sana bunları. O bilmir, çalmaq danışır sana. O da kartonu verdi bu Aleyi. Mən nə bilim, baboş, mən elə bir şey yox. Saadət səhv başa düşdü, birik ol, elə bilmə Sakon. Elə bir Sakonla danışır. Sakonun səsini qoymuşam canlıya. Sakon canlıda danışır. Ben prosto oradan ona baxırdım. Bu fake hesabımdan ona baxırdım. Birik ol, çok sağ olun. Demirəm, Allah görür yuxarıdan. Kim haqqında yalan danışır, Allaha tapşırıram. Hem işte de haberim yok. Ben bugün ancak yatmışım. Allah hakkı için de haberim yok. Ancak uzanmışım. Teyoklarımın ördeklerini yemeğim ancak uzanmışım. Bilmem kim hara gelir, ne olur, indi ülkenem alır.